gece de güzelsin. Bunu sana her bakanda gözlerim değil. Bunu sana dokunanda nebzim değil. Kalbimdeki izler o zaman esidir. Gözlerim her akşam aktarır seni. Üreğim yollarda kayıtmır eve. Sensiz dalgalarda tanımır beni. Neyleyim üreğim hiç yatmır eve. Payız gel. Uçtu gitti kuşlar. Sen de gitti bak yolda yalışlar. Payız gel. Yaşlı sensiz ya, bu denizin gözü yaşlı sensiz.
izini ver qalım. Yarmaq bıçıltısı sənin səsindir. Işıqlar zeli qara gözündən qalım. Quşunun xatirə mənim məsəmini. Gözlerim her akşam axtarır seni. Ürəyim yollarda qayıdmır evə. Sensiz dalğalarda tanımır məni. Neyləyim ürəyim heç yatmır evə. Bu yaz gəldi uçdu getdi quşlar. Sən də gündüm av yağdı yağışlar. Bu yaz gəldi uçdu getdi quşlar. Sən də getdin bax yağdı yağışlar. Payız geldi, garip oldu deniz. Bu denizin gözü yaşlı sensiz ya. Bu denizin gözü yaşlı sensiz. Bu denizin gözü yaşlı sensiz ya. Bu denizin gözü yaşlı sensiz. Şair yaxşı deyib. Zaur hər gün efirdə 100.5 FM-də, həmçin Xəzər televiziyasında. Axşamınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Zamiqin gözəl bir ifası ilə giriş etdik. İndi gələcək Zamiq, ki, Zamiq gəl, otur və başlasın bugünkü Ay Zaurumuz. Salam, mən niyə burada oturmuşam? Salam, əleyküm. Əleyküm, salam. Zaur, xoş gördük. Sən niyə orada oturdun, mən burada oturdum? İndirə qədər belə bir şey olmamışdı. Mən ümumiyyətlə hara gedirəmsin, istəyirəm ki, orada yenilik olsun. Bugün də istədim ki, sənin üçün yenilik olsun. Sən otuzdurdun başda. Ki özüm oturum burada. Bugün mənim istəyirəm qonağım sən olasın. Bu tərəf yaxşıdır, bu tərəf. Müğənlərin əksəriyyətində var. Sağ sol, valla. Var. Var çoxsunda. Səndə olduğuna görə sən bugün orada oturdun. Nə yerimizi dəyişdik. Zamiq, əhval necədir? Yaxşı, əladır. Zamiq, özü evdəki kimi hiss elə. Elə ki, evimizə qonaq gəlmişsin. Elədir, elədir ki, var. Çünki doğrudan da Xəzər televiziyası... Ailəmizin televiziyası. Ailə televiziyasıdır və doğrudan da çox sevərək izləyirik. Ailəmiz də baxır və biz özümüz də dəfələrlə burada qonaq olmuşuq və çox şadam ki, bir də ki, bilirəm ki, illərdir dostluq elədiyim, Zaurla bir yerdəyəm. Burada əyləşən bütün dostlar da, kameramanlar da hamısı çox yaxın insanlardır. Bakının sayrışan işıqları. Bakını, buradan görəndə, Bakını görəndə ümumiyyətlə adam... Danışmaq istəyir, Bakı haqqında mahnı oxumaq istəyir. Bütün Bakımızın sakinlərini və bütün xalqımızı ürəkdən salamlayırıq. Zami, kompleksin var keçərliyə görə? Keçərliyə görə? Aha, var yoxsa yox? Keçərliyə nə baxma? Ümumiyyətlə, keçəl olsan da? Keçəl olsam. Saçın tökülsə? Yox, bəlkə də ola bilər, amma heç vaxt keçəl olmamışam. Amma bilirəm ki, başımın quruluşu qəşəng deyil. Məsələn, yumuru deyil, biraz əyriliyi var, uşaq vaxtı çapıqlar çox olub. Uşaq vaxtı həddindən artıq doğrudan nadinç uşaq olduğuma görə daş yaraları var, kəsiklər var, çapıqlar var. Başıma çox daş dəyib, ha? Aha, çox dəyib. İnsana ümumiyyətlə başı daşa dəyəndən sonra ağıllanır. Zamiq, tərcüməyi halını... Yəni onlar, o uşaq vaxtı dəyib, mən yəni uşaqlıqdan ağıllıyam. Elədən var ki, bu yaşında deyil. Hələ ağılı başına gəlmir. Zamiq, tərcümə halı biz istədik ekranlara gətirək. Redaktorumuz söylədi ki, Zamiq çox şəkillərini vermir bizə, hətta uşaqlıq şəkillərini göstərmək istəmir. Yox, uşaqlıq şəkillərini vermək istəmir. Uşaqlıq şəkillərim yoxdur. Neçə yaş var, sən 50 yaşın yoxdur ki? Yox. Ya da 60 yoxdur. Mənim nənənin uşaqlıq şəkilləri var evdə. Söhbət getdi ki, 4 yaş, 5 yaş. Yoxdur olar. Mən də 9 yaşında rayondan çıxmışıq. Biz bütün mənim şəkillərim qalıb evdə və evdə də onlar hamısı yanıb, kül olub gedib. Yəni biz əlimizdə. Nə verir efrə? Oradan da uşaqlı şəkillərimiz var. Nəsə var uşaqla vermək efrə? Var. Görək nə hazırlayıblar sənin barəmdə. Yaxşı, baxalım.
Zamiq Hüseynov 12 sentyabr 1983-cü ildə Füzuli rayonunda dünyaya gəlib. İkinci sinfə qədər doğma yurdunda təhsil alan Zami yaşadığı rayonun küçələrində oynayarkən futbolçu olmaq arzusuna düşüb. Canı ağrıyan birini görəndə isə fikrini dəyişərək həkim olmaq qərarına gəlib. Amma mahnı zümzümələri dilindən düşməyib. Həyatın isə onunla bağlı planları başqa idi. 1993-cü ildə Füzuli rayonunun işğal olunmağı Hüseynovlar ailəsini ev eşiyindən, havasını udub, suyunu içdikləri torpaqdan didərgin salıb. O, dəhşət dolu günlərdə Zamiq valideynlərindən ayrı düşüb. Doğmaları ondan, o isə əzizlərindən xəbərsiz olub. Ancaq 5 aydan sonra ailəsinə qovuşur. Zamiqin ömrünün 6 ili saatlıda Çadır şəhərciyində keçib. Ailə qışın soyuğunu, yayın istisini bir başqa əziyyətlə keçirib. O ağır günlərdə yeganə fərəh yeri çadırdakı musiqi dərnəyi idi. Zamiq ora İsfəndiyar müəllimi yanına getdi mi, bütün dərd-kədərini unudub səsinə güc verilmiş. Zamiqin 14 yaşı olanda ailə Bakıya, yataqxanaya köçüb. 5 nəfərdən ibarət olan Hüseynovlar ailəsi bir otağa sığınıb. Düz 10 il ailə belə yaşayıb. O illərdə oxumaq, ali təhsil almaq istəyi Zamiqi gecələr yatmağa, gündüzlər yaşamağa qoymayıb. Çətinlik və ehtiyac içində qıvrılan ata-ananın o anda dilindən bir ifadə çıxıb. Əgər oxumaq istəyirsənsə, özün pul qazanmalısan. Başqa yolumuz yoxdur. Bu sözlər qulağında cingildiyən Zamiq təhsil ala bilmək üçün hər işə razılıq verib. O, küçədə xırda para əşyalar sataraq, avtomobillərin şüşələrini silərək az da olsa cib xərcliyi qazanıb. Mələk oyunu oynasın, biz ona qarşı sərt olaq. Bir əli ailənin üzərində olan Zamiq, nəhayət ki, Asif Zeynallı adına musiqi kollecinə daxil olub. Orada Zabit Nəbizadədən dərs alıb. Təhsilini konservatoriyada davam etdirən Hüseynov Teymur Əmrahın tələbəsi olub. Onun müğənni kimi ilk ifa etdiyi mahnı isə Dəymərəm qəlbinə olub. Səsə bax, Zamiq. Hüseynovu geniş kütləyə sevdirən uçduq mahnısıydı. Məhz bu mahnı ilə o, şov biznes aləminə gəldiyini bəyan edib. Bəlkə də inanmayacaqsınız, amma o illərdə Zamiq hələ də ailəsi ilə birlikdə yataqxanada yaşayıb. Və qazandığı hər uğur, dəvət aldığı hər bir toy Hüseynovlar ailəsinin bu əziyyətlərdən qurtuluş yolu olub. Və günlərin bir günündə bu cavan oğlan özünü şöhrət nərdivanının zirvəsində gördü. Artıq yataqxanada yox, öz evində yaşayırdı. Xalası oğlu, əmsi oğlunu yox, dünyanın biraz ürkək, biraz utancaq Zamiq, artıq populyar müğənni Zamiq Hüseynova çevrildi. Və bugün estrada səhnəsinin öndə gedən isimlərindən biridir. Ay Zaurda qonaq olan, Zaur Kemalla üz-üzə iləşən Zamiq Hüseynov barədə hələ də bilmədikləriniz var. Odur ki, səmimi söhbətə hazır olun. Sujet gedir, deyir, belə oğlan haradadır bu qəşəhlikdə. Sonra deyir, belə səs haradadır. Elə sahibi buradadır. Zamiq, həyatında nəyi dəyişmək istəyərdin? Həyatında nəyi dəyişmək istəyərdin? Həyatımda nəyi dəyişmək istəyərdim? Həyatımdan o qədər razıyam ki, Zaur. Hər şey o qədər yazılı şəkildə, elə bir ki, ardardıcılıqla düzülüb hər şey. Ona görə heç vaxt heç nəyi dəyişmək istəməzdim. Çünki elə istəyərdim ki, necə deyim, bütün yaşadığım anlar hamısı mənə xoşdur. Və onlara çönüb baxanda, onlara fəxrlə baxıram. Hər anımda bir xoşbəxtlik var idi. Yəni ki, uşaq vaxtı çox nadinc uşaq olmuşam, amma eyni zamanda hər yerdə qaynayıb qarışan adam olmuşam. Yəni, uşaqlıqdan hamı mənə çox istəyib. Hər yerdə, harada olmuşamsa, hamı mənə çox istəyib. Və ona görə həyatımdır. Mənim alnıma yazılıb, yaşamışam və hamısından çox razıyam. Mən elə gəlir ki, elə bilirəm ki, heç nəyi dəyişməzdir. Bəs hərdən şəkilə baxanda və yaxud da güzgüdə özü görəndə nəyi dəyişmək istəyirsən sifətindəkiləri? Hə, üzümdə, üz cizgilərimdə. Üz cizgilərimdə, məsələn, uşaqlıqdan deyəndə ki, bu sənətə başladığım gündən elə bilirəm ki, məsələn, burnum əyridir. Elə bilirəm ki, üzümdə bir hissəsi başqa cürdür, bir hissəsi başqa cürdür. Məsələn, bugün yerimizi niyə dəyişmişik? Boynu var. Yerimizi ona... Amma əslində, Zavi, səndə də var da o.
Ben bu deyim, harada dedim orada otururum. Ben yetimeneyim. Harada değiller orada yok otururum. Ya doğrudan Zaur'da da var. Bazı bizim sənət adamlarında da var. En çok ben uşaqlıqda yadımdaydı. Bu Rinat Xanım'ın yanında işleyen de. Onda var. De var. Deməli her defa bu Rinat Xanım sahnede oxuyurdu. Yani bir ki bu durmalıydı burada. Yox bu tərəfdə. Mən bu tərəfdə deyilmalıyım ki bu mənə baxıb olsun. Mən də vaxt tapdıqca gizlin keçirdim. Bu tərəfə. Mən də bunu demirdim ki mənim də profilimdə. Mən xoşduram bu profili. O da keç bura. Bəsdir burada olurdu. Mən sənə baxıb. Zaman şəkilləri ne yandırırsan uşaqlar gənclik vaxtının şəkillərini? Çırırsan və yaxud atırsan? Yox. Niyə efirlərdə 5-də 5-ə gələndə dediyin ki o görüntüləri nə olar zarar vermədə? Yox, cırıb atmıram. Ya, cırıb atmıram. Amma baxmaq istəmirəm, görmək istəmirəm. Dediyim ki uşaqlıq 9 yaşına qədər hamısı qaldır şeydir, rayonda və 9-dan sonra olan şəkillər də ümumiyyətlə nə köhnə şəkillərimə baxa bilirəm, nə də köhnə musiqilərimə dinləyə bilirəm. Çünki elə bilirəm ki hər il yəni böyüyürəm, daha hər yaxşı il cizgilərim dəyişir, hər il səs tellərim daha oturuşur, hiss edirəm ki səsim daha oturuşur. Ona görə keçmişdə özümə baxanda belə sıxılıram. Zami, kimin sənətinə həsəd aparırsan? Deyirsən ki, bax, bu doğrudan da öndədir. Bu qədər xalq kütləsi var, sevgisi var. Əlbəttə ki, bu xarici ulduzlardan. Azərbaycan. Niyə xarici ulduzlardan? Yox, Azərbaycan. Azərbaycan müğənnilərindən gənclərə deyirəm, həmişə rəhmətə gedənlərin adını çəkir. Yox, Azərbaycan müğənnilərindən deyəndə ki... Öndə məsələn, kimdir deyirsən ki? Məsələn, öndə deyəndə ki, artıq heç özüm də pis yerdə deyiləm Azərbaycanda. Amma təbii ki, sənətinə qulaq asdığım insanlar çoxdur. Mən onların yerində olmaq istəməzdim. Həsəd apardığınız yoxdur. Yox, yox, qətiyyən onların yerində. Çünki mən öz yerimdən çox razıyam. Və öz ifa tərzimi də çalışıram ki, hər il keyfiyyətli yerində hər şey yaxşı olsun. Amma istəyərdim ki, dünya çapında bir ifaçı. Azərbaycan yox, ona görə dünya çapında başqa ifaçılar var. Onların adını çəkmək lazımdır. Çəkim lazım deyilsin. Yox, lazım deyil. Zamiq adını kim qoydu sizə? Zamiq adını bibim qoyub. Bibim qoyub. O da ki, yəni bir nəsildə bir çox uşaqlar olub, hamısı ad qoyulub. Yəni, orada da qeyri-adi biri yox. Ona da deyiblər ki, istəyir Zamiqin də adını siz qoyarsınız. Hərəm bibə deyirsən, ay bibə, yaxşı eləmişsən, qoymuşsan, yoxsa deyirsən, ay bibə, bu adı nə idi qoymuşsan? Sözün düzü, indi baxıram ki, yox, səslənir. Yaxşıdır. Bilirdim o vaxtlar. Bəzi, ola bilər ki, bəzi vaxtlarda xoşuma gəlmirdi, amma indi görürəm ki, səslənir. Və ondan sonra ZH bilirsiniz ki, ansamblimdə ZH-da Zamiq Hüseynov, loqomda ZH. Ümumiyyətlə, mən harada oluramsa, ZH loqosu orada tədbirlərdə də olur. Və indi baxıram ki, həm quruluş loqo xoşuma gəlir, həm də ad ZH Zamiq Hüseynov səslənir, yaxşıdır. Və onu da doğrultduğuma görə çox şadam. Deyirlər, filankəs tipdir, çox. Səndə varmı o, yəni yox, belə hər şeyi bəyənməmək tip, belə? Yox, bəyənməməklik var, əlbəttə ki... Adi bir yeməyi ananız pişirir, yaxud həyat yoldaşınız pişirir, yo, gətirir, yeməkdə, bu nədir? Yeməkdə heç belə, yəni kaprizli deyiləm. Yemək, çünki o qədər diyetik yeməklər, mənim yeməyim çox asandır. Yəni. Yemək yemir yəni ki, deyil. Mən yemək yemirəm, doğrudan yemək yemirəm. Yəni, nə verərlərsə, qabağıma qeyimdə qoyarlar. Geyimdə satıda belə deyək. Geyimdə həddindən artıq, yəni bir geyimdə ki, mən biləm ki, özüm yox, hansısa klipində, hansısa bir modelyer çalışacaq. Yəni onunla razılaşmaya bilirəm ki, bunu belə eləyə, bunu belə eləyə. Çünki onlar da bilirlər ki, geyimi mən yaxşı bilirəm. Ona görə də çox vaxt onlar mənim özümlə məsləhətləşirlər. Geyimdə çox həssasam. Ən yaxın dostun kimdir sənətdə və yaxud da həyatda? Sənətdə yaxın dostlarım azlama kifayətdir. Kim? Kimlərdir? Məsələn, doğrudan deyirəm ki, yəni bilirəm ki, səsimi həmişə səs verəcək. Brilliant xanım, Röya, Abbasla biz uşaqlıqdan dost olmuşuq. Abbasla barışdınız ha? Barışmışıq, bəli. Nə, mən həmişə demişdim ki, ola bilər inciliyi olsun, müvəqqətidir. Həmişə biz onu bilmişdik. Nə idi? Çox, çox adi bir məsələ idi. O da ki, zaman gəldi. Nə idi? Zamiqdə. Yox, hansısa bir tədbirdə olmuşdu, yadımda deyil. Hansısa o sənə salam verməmişdi, yoxsa söz verməmişdi? Yox, salamdan söhbət, neyse gecikmə məsələsi olmuşdu. Hə, deməli, Zamiq gəlib oxumağa, Abbas da başlayıb şıdırmaqlar oxumağa. İmkan verməyib ki, bir ağızda boğulsa, ondan incimişdi. Hə,
Tək elə şeylərdən olsun, eyncəyilik. Ola bilər, amma... Kim barışdırır, Röya barışdırır deyəsən? Moskvada Röya barışdırır bizi. Yoxsa barışmazdın sən? Yox, barışacaqdı onunla axır əvvəl. Başqa küsülü qaldığın adam var? Yox, indi bu dəqiqə. Heç kəs, nə bu küsülü deyil? Abbasla da küsülü deyildik, biz narazıçılığımız var idi. Biraz ama hər yerdə bir-birimizi bir salamadık. Bir dəfə çağıracağım ikinizi də. Əlbəttə ki. Gələrsiniz? İnşallah bu yaxınlarda... Heç bir yerdə olmamışıq, indi də biləm ki Gəncədədir. Hal-hazırda, karantində Gəncədə qalıb qalmayacaq ki. Və eyni zamanda Sevda Yahyayeva. Sevda heç, Sevda ürəkdir. Doğrudan da məsələn, Zülfiyyə Xanbabayeva. Həm sevdiyim sənətkardır, həm də ki dostumdur. Eyüb Yaqubov, həm dostumdur, həm çox sevdiyim sənətkardır. Bax, bilirsiniz, Zaur, mənim dostum, dostlarım da elədir ki, onların ifa tərzlərini də mən sevməliyəm. Mənim Təbii. Dostum aparıcı da olsa, kim də olsa, onu, mənə yaxın, ruhu mənə yaxın olmalıdır. O musiqiçidir, başqa janrda ifa edir, xoşuma gəlməyən janrda. Mən onun heç vaxt dostluq eləyə bilmərəm. Çünki biz bugün oturup musiqidən danışsaq, tamamilə başqa şeylərdən danışaq, mən darıxaram. Dedən desə, əlbəttə ki, ona görə kinolar düz gəlməlidir, nəyə baxırsan, nə tərz geyinirsən, bunlar hamısı tamamlanmalıdır ki, dostluq olsun. Zaman yoldaşlığı necədir? Çox yaxşı. Harada? Çox yaxşı. Deməli, dostlar, yaxşı gedirik, gedirik Bodrum'a. Zamik'e də zəng etdim, elə bunu olduğu kimi söyleyeyim. Zamik orada ailəsinlə, ata, ana, qardaş orada istirahat edirdilər. Və dedim ki, filan vaxtda biz də təyərədən düşəcəyik. Siz sən artıq Bakıya dönürsən, ailən qoy dönürsün, sən dönmə, bizlə gedəcəksən, Bodrum'a istirahat edəcək. Çox gözəl bir məkanların birində. Hə, doğrudan gözəl məkanlar. Gəlib düşdüyü hava limanından, düşdüyü çölə çıxdıq. Bu vaxt Zamik'i gördüm. Shortik, qısa, mayka, belində də çantasıdır. Deyirəm, Zamik belə-belə gedəcəyik, çəkiliş, nə çəkiliş? Deyirəm, başa düşürəm, səni mən hara baxıram ki, nəyə istirahətə gedirsən? Ay, mən elə bilirəm ki, elə belə gedəcəyik orada şəkildə çəkdirib çıxıb gələcəyik. Dedim, Zamik, pal-paltar da yox, deyir, heç nə yox, tamısı bu cürədir. Həmin günü, deməli, getdi Bodrumdan, Şirovla qəşəng alış-veriş etdi, təzəndən paltar aldı, gəldi. Amma bizim otaq yoldaşlarımız çox yaxşı idi. Super idi, oradan da. Namiq Qaraçıxurlu, mən, Ədaləti də deyərdim, Namiqi də deyərdim, bunlar da mənim yaxın dostlarımdır. Çünki Namiqi öz janrında da oradan da çox sevirəm. Həm insan kimi çox yaxşı insandır, həm dost kimi çox yaxşı dostdur, Namiq çox yaxşı olandır. Ədalət də ki, ümumiyyətlə, neçə illərdir mənim əzizimdir, doğmamdır, doğrudan da qardaş kimi çox istəyirəm ədaləti. Bu, yadımdan çıxır, bunların hamısı yadıma düşdüyücə deyirəm. Zamik, jurnalistlər də sənə belə əsas yanaşırlar, hansısa bir iş və. Bilmirəm nəyə görə, yəni belə deyək də, bəzən var dostluğundan irəli gəlir. Məsələn, sən haqqında başqa bir fikirlə yazan yoxdur. Yazsalar da, bəlkə də tez bir zamanda ona xayiş edirsən silsinlə. Yox. Həyatımda, o gün dostuma deyirəm, jurnalist dostuma, bir dəfə həyatımda, bəlkə bir dəfə, iki dəfə nə isə sildirmişəm, xayiş eləmişəm ki, yəni bunu silin. Amma jurnalist olan həmkarlar, dostlarımız o qədərdir ki, onların da xətirini həddindən artıq çox istəyirəm, nə mənada? Yenə ruhuma yaxın olan insanlar. Ətrafımda yaxşı dostlarım var jurnalist tərəfdən və onlara həmişə o qədər diqqətlə yanaşmışam və onlara mən tərəfdən heç vaxt diqqətsiz olmayıb, ona görə də məni çox istəyirlər. Və bu günləri mən elə bir yerdəyəm və elə bir hərəkətlər eləmirəm ki, mən neysə səhv edim, onlar ondan götürüb suyu istifadə eləsinlər, neysə yazsınlar və çalışıblar ki, Zamik haqqında neysə yazandı, Zamik necə efirdə və həyatda danışığına, duruşuna diqqət edən insandır, çalışaq elə eləyək. Bəzi ola bilər, hansı ki təzə gələn ola bilər, işini yaxşı bilməyən ola bilər, ola bilsin ki, bəzi hallarda yadıma gəlmir indi nəsə yazıblar, onda da sonra onlar səhvini başa düşüblər. Amma bugünkü gündə jurnalistlər, dostlarım da olsa, saytlardan söhbət gedir, mən onlardan xayiş edərdim, onların rəhbərliyindən xayiş edərdim. Bugün mən həmişə deyirəm ki, bizi bizdən çox heç kim çox istəməyəcək, Zaur. Və bizi də bizdən çox heç kim vura bilməz. Biz bir-birimizin qədrini bilməliyik. Niyə görə? Hansısa bir müğənninin, Zaurun, mənim və digər insanların şəkilini paylaşırıqsa, çalışaq ki, orada ədəbsiz sözlər yazan ədəbsiz insanlar var. Hansı ki,
telefonu alıblar eline, nə özlərini tanıyırlar, nə bilirlər kimdir, nə mədəniyyətləri var. Baxırsan, çünki elə söhüşlər yazırlar. Biri var tənqid edirlər ki, Zaur mənim xoşuma gəlmir. Zaurun səsi mənim xoşuma gəlmir, Zaurun geyimi mənim xoşuma gəlmir. Və biri də var ki, götürüb orada çox pis-pis tərbiyəsiz söhüşlər yazırlar. Buna dözə bilmirsən? Nəinki, sənə də yazanda mən dözə bilmirəm. Heç fikir vermə. Yox. Biz bir-birimizi vuraq və üstümüzə gələk və onu yıxılan da baltalayaq, öldürək. Olmaz axı, Zaur belə. Bəs biz, mən ona həmişə deyirəm ki, bizim bizdən başqa kimimiz var. Biz özümüz özümüzü qorumalıyıq, özümüz özümüzü yaxşı səviyyəyə gətirib çıxartmalıyıq da. Və qoyursunuz o hansı ki, o özünü yenə də deyirəm, tanımayan insanlar götürüb söhüş yazırlar, tərbiyəsi, onlara diqqət edəyəm. Mən bugün Zaurun şəkilini öz səhifəmə qoyuramsa, mütləq ona diqqət edirəm ki, birdən kimsə Zaurun haqqında nə isə yazar. Zaurun ailəsinin xətrinə dəyər, uşağının xətrinə dəyər, valideynin xətrinə dəyər. Bəs bunlara diqqət eləmək lazımdır ki, biraz, xahiş edirəm, ha, çox-çox. Yəni, bunu mən qəbul eləmin ki, Zamiq agresiv deyir. Xahiş edirəm ki, onlara diqqət eləyəsiniz. Çünki bugün Azərbaycanın sənətçiləri də sizindir, bizimdir. Amma Zamiq, sən sənətkarsan, belə deyək, sənətçisən, müğənnisən, xanəndəsən və yaxud da, yəni, efir adamısan. Sən haqqında yaxşı da deyərlər, pis də deyə bilər. Əlbəttə ki, Zaur, mən ona razıyam. Bundan da razılaşmaq lazımdır. Belə bir şey var da, mən ondan təbii ki, razıyam. Məni bəyənməyə bilərlər. Təbii. Ümumiyyətlə, deyərlər ki, Zamiq heç oxuya bilmir. Zamiqin ümumiyyətlə heç qeymi, nə bilim, heç danışılı xoşuma gəlmir. Mən bundan razıyam. Amma bugün Zamiq uşaqlıqdan özünü qoruya-qoruya, ailəsini qoruya-qoruya gəlib məktəbdə, tədbirlərdə filan ki, birdən başqa səhv addım ataram, kimsə mənə artıq söz deyər, kimsə mənim qəlbimə deyər, kimsə mənə agresiv nə isə deyər, hansısa bir yerdə mənim qəlbimə deyər və Allah uzaq eləsin, kimsə söhüş söhər. Yəni, həmişə bunu gözləmək lazımdır ki, eləməsinlər. Amma bunu sən gözlə gəl, hansısa bir adam götürsün səhifədə sənə. Aydındır, başa düşdüm və ona görə də Zamiq toyunu cəmaatdan gizlətdi, övladı oldu, onu da xalqdan gizlətdi və bu şeylərə görə. İstəmədi yəni bunların hamısını, amma çox sağ olsun ki, 5-də bir dəfə şəkilini göstərdik. Sağ ol, əlindən aldın, ham ondan danışsın. Allah saxlasın, atamanı döysün. Yəni, əslində, sağ ol, o demək deyil, qeyradı uşaq da öyle, hamının övladı kimi övladı. Sadəcə olaraq, bu mənim xarakterimdə yoxdur, bunu hamı bilir. Və demişdim ki, təbii ki, izləyicilərə, dinləyicilərə maraqlıdır. Demişdim ki, inşallah bir yaşında şəkil paylaşaram, onu sən məndən qabılsın. İnşallah onunla paylaşarıq. Bu şəhəri çox sevirəm. Burada göz açtım dünyaya Adım adım mən büyüdüm Çattım yüreğimdə arzuya Bu şəhəri çox sevirəm Burada tapdım dostlarımı Gələcəyə xəyal qurduq Danışdım arzularımı Zaman Yeni arzular Yeni duygular Yaşanacak Her şey güzel olacak Sen yanımda ol Her günümüze Gün doğacak Acı şirin hatiremde dost olup sevdaşım olup Bu şehri
çok sevirəm. Her günümün izleri var. Geçmişimle geleceğe tarih olup o yazılar. Her an değişir zaman, yeni arzular, yeni duygular yaşanacak. Her şey güzel olacak. Gün doğacak. Tural. Yaşanacak. Vay vay vay. Her gün güzel olacak. Sen yanımda ol. Her günümüze gün doğacak. Bile bile neden bile kalktı zile, gözyaşımız dönüp seyle, indi günah ne sendedir ne bende. Her ikimiz bile bile neden bile kalktı zile, gözyaşımız dönüp seyle, indi günah ne sendedir ne bende. Sudanı doğru, haremiz bir evin nuru. Hem yaşalım hem de guru. İlli günah ne sendedir ne bende. Aydan arı sudan doğru, gel haremiz bir evin nuru. Hem yaşalım hem de guru. İlli günah ne sendedir ne bende. Metal plastik boru birləşmələrinin digər boru birləşmələrindən ən böyük üstünlükləri bunlardır. 1. Metal birləşmələri 100% latundan istehsal olunduğu halda, digər boru birləşmələri isə dəmirdən istehsal olunur. Bu da vaxt keçdikdə dəmirin paslanmasına gətirib çıxarır. Metal məhsullarında isə bu hissə, yəni latundan olduğu üçün heç vaxt paslanmır. 2. Metal birləşmələrində latun hissəsi
xüsusi avadanlıqla ümumiyyətlə plastika birləşir və bunun usta montaj etdiyi zaman burada yəni fırlanma olmur. Ümumiyyətlə, bəyan edim ki, metakın borlarına söz ola bilməz. Üstündən yük maşında keçsə nə çartlamır, nə partlamır, keyfiyyətini itirmir. Metak reklam deyil, sözün düzünü söylüyor. Evli cütlüklərin ən böyük arzusu övlad sahibi olmaqdır. Amma ailələrin 15%-dən çoxu müxtəlif tibbi səbəblərlə bağlı illərcə bu arzuya çata bilmirlər. Dünyada sonsuzluğa son qoyulmaqda ən müasir üsul, effektli sistem milyonlarca cütlüyün övlad həsrətini sona çatdıracaq. Baku Medical Plaza Sonsuzluq Mərkəzi, Babək və Mərkəzi filiallarında bu müalicələri ən sərfəli qiymətə həyata keçirir. Sizin də evinizdən körpə səsi gəlsin. Əlaqə telefon nömrəsi 55 538 80 40. Fəsil dəyişkənliyi və soyuq havaların başlanması boğaz xəstəliklərinin artmasına səbəb olur. Şiddətli boğaz ağrıları, boğazda qızartı, gərgin səs telləri insanın həyatının fəaliyyətinə olduqca mənfi təsir göstərir. Boğaz xəstəliklərinin tez bir zamanda müalicə etmək istəyirsinizsə, Angilor spreyi və Angilor sorma tabletlərindən istifadə edin. Aptekdə sizə Angilor əvəzinə oxşar adlarda digər vasitələr təklif oluna bilər. Aldığınız zaman üzərində Dr. Müller Pharma logosu olan Angilor spreyi və sorma tabletlərinin olmasına diqqət edin. Angilor tam təhlükəsiz olduğu üçün uşaqlar da istifadə edə bilər. Angilor boğaz ağrısını kökündən kəsər. Yüksək keyfiyyət və xidmətin ünvanı olan Saloğlu Mebel, Çilək və Eşli məhsullarını vahid qiymətlə sizə daha yaxın etdi. Saloğlu Mebel hər kəsə Ramazan ayı boyunca endirim yaxud hədiyə qazanmaq seçimi etmək imkanı verir. Belə ki, kampaniya zamanı həftənin tək günləri endirim, cüt günləri hədiyə əldə edə bilərsiniz. Bazar günləri seçimi öz əlinizdədir. Kampaniya Saloğlu və Çilək Mebelə aid bütün məhsullarda həm nəqd, həm faizsiz hissəli satışlar üçün keçərlidir. Seçiminizi özünüz edin, mebelinizi Saloğlu'dan seçin. Evrolux yazın gəlişi ilə əlaqədar bahar kampaniyasını elan edir. Siz heç yerə çıxmadan, yalnız evdə oturaraq, internet saytımızdan və evrolux.azərbaycan rəsmi Instagram səhifəsindən Evrolux, LG, Samsung, Bergamo brendlərində məişət texnikası və elektronika məhsullarını 40%-ə qədər endirimlə ala bilərsiniz. Qeyd edək ki, bütün filiallarımız artıq fəaliyyətə başladı. Evrolux, siz ən yaxşısına layiqsiniz. Best Beef ət məhsulları satış mərkəzi 2002-ci ildən etibarən fəaliyyət göstərir. Məhsulun yaradılmasında məqsəd ölkənin qida zəncirində yaxından iştirak etməklə, istehlakçıların keyfiyyətli və təhlükəsiz ət və ət məhsulları ilə təmin etməkdir. Məhsul ənənəvi və müəssisənin texnologları tərəfindən hazırlanmış standartlara uyğun resepturaları əsasında ət məhsullarının ümumiyyətlə əmtə nişanı ilə əla növ, bişmiş, pişirilmiş, hissə verilmiş, yarım hissə verilmiş, yüksək keyfiyyətli kalbasa və müxtəlif növ delikates ət məmulatları, sosiska və sardelkaları istehsal edir. Zamiq, ata olmuşsan artıq, övladın var. Övladını necə böyüdəcəksən? Nə səndə belə istədiyin kimi olmadı? Övladın ama istəyərdin. Mən də istədiyim kimi nə olmadı? Mən orta məktəbi yaxşı oxumadım. Çünki buna imkanım olmadı. Yaxşı vaxtımda, ikinci sinifə kimi çox yaxşı oxuyurdum rayonda olanda. Hər dəfə valideynlər iclası olanda mamama yaxşı sözlər deyərdilər. Və ondan sonra elə oldu ki, biz məcburi köçkün gəldi, çadırda 6 il yaşadıq. Məktəb vaxtımın ən yaxşı illəri düşdü ora, mən orada oxuya bilmədim. Çünki o şərait yox idi, soyuq idi, çünki müəllimlər də bəzən gəlmirdi. Çox belə də, yəni çox pis vaxt idi. Ən yaxşı vaxtımı orada keçirdim. İndi ona ən görə, böyük arzum odur ki, uşağı... Ən böyük arzum odur ki, düzdür, mənim həyat təcrübəm o qədər yaxşıdır ki, onu eləmədimsə də, həyat təcrübədə o qədər şeylər yığmışam ki, bəzi oxuyanlardan da baxıram ki, yaxşı bilirəm, bəzi şeyləri ola bilər, dünya görüşüm. Çünki həyatımda hər şey gəldi, keçdi mənim həyatımda. Olmayan şey olmadı. Mən dəfələrlə deyirəm, hansı şair dostuma mən öz həyatımdan danışanda, onlar mənim həyatımdan kitab yazmaq istəyirlər. Doğrudan da belədir. Ən çox istədiyim şey, övladım, qardaşımın uşaqları, əmmin oğlunun uşaqları ki, hamısı yaxşı oxusun. Çalışdığımız qədər onları yaxşı oxudaq. Heç bir keçmiş yada salıb... Bağçadan tutmuş, da məktəbə gələnə qədər mən onlara... Keçmiş yada salıb ağlamışsan, yoxsa təəssüf hiss keçirirsən? Ola bilər, bəzi hallarda, bu yaxınlarda getdim.
bir hemen oradan keçende bu aprel döyüşlerinde bizim Allah bütün şehitlerimize rahmet edesin. Bizim bir kohumumuz şehit olmuştu. Biz dostlarımızla yığışdıq getdi ora. Ve gedende saatlıdan keçende uşaqlara dedim ki uşaqlar buradan çıxandan bura qayıtmamışım. Gəlin bir çıxaq gerek göre mənim yaşadığım yer necəydi. Geldi ora baxanda orada ağladım. Mən baxdım ki biz necə yaşamışıq burada. Zavr. Bu dəqiqə sən o batinkalar onunla ora girməzsən də elə bataqlıq bir yerdir. Mən dedim, biz burada necə yaşamışıq, necə xoşbəxt idi burada. Yəni, baxdım, keçdim qırağa özümü saxlayan mənim. Həyatda ağlamağı sevən insandı öyle. Önkürdün. Bərk adam, yəni çox sevmir ağlamağı. Çox az hallarda olur, amma bəzən görürsən ki, özümü çəkirəm qırağa. Heç vaxt istəmərəm ki, mənim ağlamağımı, nə əzizlərim, nə valideynlərim heç vaxt görsünlər. Çəkilərəm qırağa, bəzi hallarda özümü boşaldıram. Amma həyatdan çox razıyam. Həyat çox yaxşıdır, çox maraqlıdır və o acı günlər olmasa bugünün qədrini bilməzdi. Ola bilər. O günlərin nimətdə. O da var. Acısı olmalıdır. Sən də yaman ananı çox istəyirsən, atanı yox. Yox. Bu nədən irəli gəlir? Dünən onlar ikisi də mənim üçün dünyanın amma ana üstündür. Yox, yox, zavr. Sən mənim çünki atam mənim xasiyyətimdə olan insandır. Atam sevgisini bildirən adam deyil. Bir də atamla mənim aramda o qədər pərdə var ki. Heç bir də qucaqlı öpür. Məsələn, atamı mənim yadıma düşmür ki, qucaqlayım öpüm ki, ata mən səni çox istəyirəm. Yəni o dərəcədə bizim həmişə aramızda, yəni ata bizim üçün, yəni bizən onu göstərə bilmirik heç vaxt. Amma o istəyir. Ki, o istəyir, amma atam üçün ürəyimi qurban verirəm. Bunu oğula bu cür eləyəcəksən yoxsa yox? Hı? Oğula da bu cür eləyəcəksən. Bəli. Doğrudan. Valla. Çünki bir övlad ki, ata qayğısı təbii ki, qıraqdan görməlidir, mənim fikrimcə. Onu ata qıraqdan onu ama hər şeyini öptü, onu ki, əzizləyirdi. Mənim yadımdadır ki, əmim uşaqları oturardı stolda, mənim atam deyərdi ki, sən düş aşağıda otur. Və ya oturma bizlə, böyüklərlə oturmaq sənə elə tezdir. Mən, bunlar hamısı mənim ağlımdadır və indi görürəm ki, atam onları düzləyir. Hansı ki, uşaqları çox belə əzizləyirsən, ürəyimin başına, mənim oğlumun xətrində deyim, ay, burada atasız var. Uşaq hər yer getdi, ayşın, neynəsəm atam arxamdadır filan. Onun gələcəyi yaxşı olur. Yaxşı olur. Mən elə fikirləşdim. Zamiq sadə bir oğlandı, yoxsa popüler bir ulduzdur? Yox, çox sadə bir adam. Zamiq kimdir ki, heç kim. Gecən bir vaxtında bir nəfər zəng çalsa və yaxud da elə günün gün orta çağır. Zamiq, sənin pərəsikəm, sənin çox istəyirəm. Bir sən otura bir çay içək, içərsən. Yox, o da, təbii ki, daha, o da ola bilməz. Çünki sənə zəng vuran sadə idin axı. Yox, sənə zəng vuran kimdir? Bunlar sinif yoldaşın olub. Sinif yoldaşım təbii ki olar. Tanışım olar. Amma mən amma adi bir belə amma mən səni tanıyıram, mən səni sevirəm, Instagramda izləyirəm, sənin mahnılarını dinləyirəm ki, mənlə oturaq çay içək. Bu da hansısa onların da günləri var. O da olmaz axı. Sənin hər dəqiqə vaxtın yoxdur. Onun dəfələrlə yazan insanlar var, deyən insanlar var. Sən onların hamısı ilə görüşə bilməzsən və ya Zamiq çox sadə bir adamdır, çox sadə bir ailədəndir və Zamiq özünü də heç, yəni, necə deyərlər ki, kimdənsə üstün tutmur, heç vaxt belə bir şey ola bilməz həyatı boyu. Bəzi ifaçılarda, müğənnilərdə var ki, poplar olanda, ulduz olanda baş gedir. Işıqlar bir balaza bir-birə. Ona görə də, və yaxud da başqa bir yolu istiqaməti seçir. Onu qoruyub saxlamaq çətindir. Onu qoruyub saxlamaq çətindir. Onu niyə görə deyiblər bizim böyüklərimiz? Ona görə deyiblər ki, populyar olandan sonra sən özünü necə aparacaqsan? Sən populyar olandan sonra orada nə qədər qalacaqsan? Onların hamısı artıq o xarakterdir. Bunlar sənə evdə deyiblər, yoxsa özün? Evdə valideynləri söyləyib ki? Mən zahar, mən sənə bir dənə söz deyim. Mən 10 yaşından sonra ev görməmişəm. 10 yaşından sonra mən ev görməmişəm. 10 yaşım oldu. Mən 10 yaşından sonra çöllərdə böyümüşəm. Ancaq yatmağa gələrdim, nə atam mənə bir söz deyərdi, nə anam mənə bir söz deyərdi. Mənim ətrafım pis də olub, yaxşı da olub. Üzr istəyirəm, pis yola qulluq eləyənlər də olub, belə də olub. Amma sən o yolu mən onları görə-görə hamısını böyümüşəm və bu günləri həyata hər şeyi borcluyam. Həyata hər şeyi borcluyam ki, həyat mənə çox şey öyrədi. Bayaq dedin ki, dostların filan-filan kəslərdir. Telefonun haradadır? O filan kəslərdən birinə zəng çalacaq, görək sənə telefonu götürəcəklər mi? Onu da biləcəyim, o sənin əsl dostundur. Yox, mənim dostlarım, elə dostlarım var ki, məsələn, heç istəməzlər ki, onların müğənni dostlarını, qarşı yatarı. Hə, müğənni dostlarım. Tanımışlardan da kim sənə telefonu götürə? Bax, bu dəqiqə bir kəli yandımdasınız.
tanınmışdı. Kimi desə mənim telefonumu götürər. Niyə götürmür ki? Bu dəqiqə elə yığ Abbas, Abbas götürəcək. Hə, elə Abbasla danışaq ya. Yığ. Amma Zaur, belə bir şey var. İndi yığ o söhbət onunla deyil. Bəzi hallarda efirlərdə olur. Mən də ifaçıyam. Bəzi hallarda görürsün biz səs yazmada oluruq filan. Biz hər dəqiqə telefonumuz yanımızda olmur. Abbas Gəncədədir, istirahət edir ailəsi ilə bir yerdə. Yəqin idman edir. Bu nömrəmi mənim bilmir ya Abbas. Aa, bir dəqiqə. Bu nömrəmi bilmir. Yaxşı gəl mən sınayım da, gəl mən yoxlayım. Ha, sən özün yığ elə. Gələ mənim nömrə, telefonumu götürmə, səninkini götürə. Qırğın onda düşəcək. Yox, onda yox. Mən onu eləmərəm. Abbas müəllim, necəsiz? Çox sağ olun, yaxşıyam, siz necəsiz? Ay Abbas, gəl mənim qardaş, darıxdıq ya sənin üçün. Gələcəm inşallah, gələcəm. Bu karantin bitsin, gələcəm. İnşallah. Sən kim oturub yanımda? Kim? Hal-hazırda həm də efirdəsən, Ayzaur verilişinin çəkilişindəydik. Zamiq yanımdadır. Ooo, nə yaxşı, salam verəm. Abbas. Salam verəm, ürəkdən. Abbas, neynisən, nə var, nə yox? Çox sağ ol, yaxşıyam. Deyir ki, yo, canlı deyir, çəkilişdir. Deyir ki, yığ görüm, deyir, Abbas, sənin telefonumu götür. Yo, obrisi nömrəydi, başqa nömrəydi. Zauru idi, obrisi nömrəydi. Ha, Zaurun nömrələrini götürmürəm, mən sizin nömrəm. Mənim nömrəmdir, nətər götürmürsən? Abbas, hər şey yaxşıdır. Şükür Allah, hər şey yaxşıdır. Öpürəm, müqayyət ol. Mama gilə salam deyə, hər şey yaxşıdır, biz də efirdəyik, öpürəm. Qoy Zaur görünə deyil. Sağ olun. Abbas, doğrudan sevindim. Yəni, sizin hər ikinizə də hörmətim sonsuzdur. Sağ ol, Zaur. Bir dilə çal. Sən də həmişə ümumiyyətlə yana yaxşıların hörmətini saxla. Öpürəm. Mən çalışın, bir də küslü olmayın. Çalış. Elə ki, səndən heç kim küsməsin. Siz ki, səndə heç barışdırmaq. Bir dən qeyb otun, bir dən çay içini, heç qutardı da söhbət. İnşallah görüşər, Abbas. Öpürəm. Çox sağ olun. Sağ olun. Abbasla da barışıb da kişi. Bu cürə dedi. Yəni, Röyəyə də eşq olsun, çox sağ olun çünki Röyəyə. Röyə artıq böhlüyə eləyəcək ya. Kimdən kim küsülü bizə barışdırır. Röyənin sözünü çoxlar açıqmır. Belə bir şey var da, Röyə də heç vaxt özünü heç yerdə böyük kimi göstərməyib. Əstəğfurullah, bizə aid deyil. Amma sözü sayılır. Yox, əlbəttə ki, dost kimi, təbii ki, Röyə. Bizim uşaqlı dostumuzdur, Abbas da, Röyə da mənəm. Biz sənətə gəldiyimiz gündən bir yerdə dostluq edirik. 20 ilə yaxındır ki, bizim 18-17 yaşımızdır. Ürək mədələşisi, ədələ fikir olub yığa. Hə, yaxşı yıx. Yıx. Ədalət həmişə yığa bilərik. O nə qədər deyəcək, sağ, hara gedək? Çünki ədalət doğrudan da çox yaxşı insandır, yaxşı övladdır, yaxşı atadır, yaxşı dostdur. Bu, ədalət. Yəqin ki, Bağdadır. Yəqin ki, Bağdadır, baseyni təmizləyir, yəqin ki, havuzu təmizləyir. Yayı hazırlaşır, ha? Ya da ki, maşını düzəldir arasınsa. Bir də ədalətli bir şey. Ən çox sevdiyi ədalət maşındaxı. Düşən kimi Özbekistana getdik. Özbekistana düşən kimi havalimanda çəkilişə başladı, şəkil çəkdi. Ədalət, axşamınız xeyir. Axşamınız xeyir. Keyf əhvalınız necədir bu nömrəni tanımaq? Sağ ol, çox sağ ol. Bildiniz kimdir sizinlə danışan? Bilmir ki, göyə. O bilir, qəşə bilir. Şükür, ürəyim istədi sizi yığmaq. Zamiq buradadır. Hə, efirdəyik hal-hazırda, Ayzaur çəkilişində idik. Hə, çəkilişində, hə. İndi veriliş gedir. Hə, verişə... Deyir ki, ədalət. Deyir ki, ədalət, salam, əleyküm, əzim. Hacıq, salam, necəsən? İtti. Hə, Zaur deyir ki, ən yaxın dostların kimdir sənətdə? Deyirəm ki, biri də ədalətdir. Deyir ki, şimdi zeyn vura göre ədalət götürür telefonu. Deyirəm ki, ədalət mənim də telefonumu, sənin də telefonumu və adi... 2 gün bundan qabaq danışmışdım. 2 gün bundan qabaq danışmışdım, doğrudur. Ədalət mənim çox yaxın dostum. Acıq, səni narahat elədik. Uğurlar, sənə xoş istirahatlər, özbü qoru. İnşallah gedərik. Şükürov öpürəm, çox sağ olun. Azərbaycan Respublikasının əməkdar artisti Ədalət Şükürov idi. Çox yaxşı dostum. Bu isə Azərbaycanın ulduzu, megastarı, superstarı. Zamiq qardaşımız idi. Yenə də sonunda gözəl bir ifa ilə bugünkü verişimizi yekunlaşdıraq. Sağ olun, özünüz doğru. Görüşmək ümidi ilə. Baxdınız Ayzaura.
yegane arzumdur ki bu sevgini seninle yaşayayım. Yegane isteğimdir bir ömrü ben seninle paylaşayım. Hayat özü baştan başa bir mucize, koy gülsün saadet bizim özümüze. Yollar açık olsun sevgimize, sevgimize, sevgimize. Sen benim, ben el çatmaz hayallarım, sen benim. Güneş dolu sabahların ne olsun? Çok insan var bu dünyada, sen benim. Yeganem sen dünyada, sen benim. Ben el çatmaz hayallarım, sen benim. Güneş dolu sabahlarım ne olsun? Çok insan var bu dünyada, yalnız sen. Yeganem sen dünyada. Bazen gece tez geçir, ay gizlenir karanlık semada. En hoş duygular fikrimden geçir, seni düşünüp ya da salanda. Olur ki bazen gece tez geçir, ay gizlenir karanlık semada. En hoş duygular fikrime gelir, seni düşünüp ya da salanda. Bilirsen sevirem, ben seni sevirem. Evinden bilirem, sevirem. Leyla, cihanda çıkan güneşten sevirem seni. Leyla, aydın tema denktensen bana azizsen. Melek gibi sen, bilirsen sevirem, ben seni sevirem, eminim bilirem, sevirem. Şarabım şok, latim, tükenmez devlatım, canım salı baki, baki benim şok, latim, şarabım şok, latim.